Masallar rayonunda vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilən Vətən Müharibəsi şəhidi baş çavuş Naib Qasımovun xatirəsinə ithaf olunan Qəhrəman Naib adlı sənədli filminin nümayiş olub. Asiya TV xəbər verir ki, Masallı rayon Heydər Əliyev mərkəzində keçirilən film nümayişində şəhidin ailə üzvləri, yaxınları, rayon ziyalıları, media nümayəndələri iştirak edib. Əvvəlcə torpaqlarımızın işğaldan azad edilməsi naminə canlarını qurban verən şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirin aparıcısı Masallı Xalq Teatrının rejissoru Cəmaləddin Əliyev bildirib ki, Qəhrəman Naib sənədli filmin Nur Video Studiyası ilə Cənubun Səsi Az Xəbər portalının birgə layihəsidir. Sənədli filminin ssenari müəllifi Mərhəmət Lələyev, quruluşçu rejissoru Elsəvər Əliyev, operator və montaj rejissoru isə Faik Mirzədir. Filmdə xüsusi təyinatlı baş çavuş şəhid Naib Qasımovun həyatı və şərəfli döyüş yolu barədə şəhidin ailə üzvləri, yaxınları öz xatirələrini bölüşüblər. Filmin nümayişindən sonra şəhidin atası Akif Qasımov filmin ərsəyə gəlməsində əziyyəti olan hər kəsə öz minnətdarlığını bildirib. Masallı rayon icra hakimiyyəti yanında yaradılan İctimai Şuranın sədri tərəqqi medallı jurnalist Əyyub Mehdiyev çıxış edərək film haqqında xoş fikir və təəssüratlarını bölüşüb. 2016-cı il aprel döyüşlərində şəhid olan Nurlan Əsgərli və Vətən Müharibəsi qəhrəmanı İntiqam Əsgərlinin anası Ziba Əsgərova oğlanlarının da Naib kimi kəşfiyyatçı olduğunu xatırladaraq onların döyüş yolundan söz açıb. Şəhidin əmisi ehtiyatda olan zabit Tofiq Qasımov çıxışında qardaşı oğlunun uşaqlıqdan vətənpərvər böyüdüyünü öz igidliyi ilə təkcə ailəsinin deyil, bütün rayonun adını uca etdiyini qeyd edib. Masallı rayon icra hakimiyyəti başçısı aparatının vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin böyük məsləhətçisi Nurlan Muradov vətən müharibəsində iştirakından ordumuzun qələbəsindən geniş danışıb. Asiya Az Xəbər portalının baş redaktoru Cəfər Cəfərov çıxış edərək şəhid Naib Qasımovun və digər şəhidlərimizin qəhrəmanlığından onların özləri üçün seçdiyi şərəfli yoldan danışıb.